Ölkəmizdə marketinq sahəsi üzrə bir ilk baş verib. Belə ki, paytaxt Bakıda bu dəfə problem təcrübə və paylaşma adlı milli marketinq forumu keçirilib. Azərbaycanda marketinq sahəsində daha bir mühüm yenilik. Ölkəmizdə ilk dəfə olaraq Milli Marketinq Forumu keçirilib. Azərbaycan marketoloqlarının birinci forumunda NLP Akademiyası tərəfindən ölkəmizə gətirilən Türkiyənin tanınmış marketoloqu Sinan Ergin də iştirak edib. Bugün Azərbaycanda ilk dəfə olaraq Milli Marketinq Forumu keçirilir. Bu forum özündə Azərbaycanda marketinqlə məşğul olan bütün gəncləri, bütün mütəxəssisləri bir araya yığır və forumun keçirilməsində əsas məqsəd ondan ibarətdir ki, bizim cəmləşməyimizlə ölkədə marketinqin inkişafına bir təkan vermək və bununla da ölkə inkişafını daha da inkişaf etdirməkdir. Azərbaycanda marketinqin inkişafına təkan vermək və bu sahədə yerli kadrların daha da təkmilləşdirilməsi məqsədi ilə təşkil olunan forumda 150-dən çox Azərbaycan şirkəti təmsil olunub. Ümumilikdə 240 nəfərin qatıldığı forumda şəxsi inkişaf üzrə təlimlər keçirilib və marketinqin aktual sahələri üzrə təhlillər aparılıb. Müvafiq icra orqanları var, yəni deyicilik